Hörmətli izləyicilərimiz, Köhnə Xəstəxananın yaxınlığında, marşrut yolundan 200 metr məsafədə, rayonun tam mərkəzində 6 sot yarımın içində belə bir evimiz satışa çıxdı. Bura bağı bağçası, çöl üçün sanuzeldir. İndi keçən sizə onu da çatdırım. Qiymət videonun sonunda deyiləcək. Evimizin ayrıca sənədli mağazini də var. Bura bağ bağçası, bağında hər cür meyvə ağacı var. İndi keçən evin sizin daxilini göstərək. Evə keçməzdən əvvəl çöl üçün, yay üçün kuxunasıdır burada. Bura yay üçün kuxunadır. Buradan hamam sanzelə keçiddir. Bura hamam sanzeldir. İndi keçək evin daxilinə. Evimiz 4 otaq, bir zaldan ibarətdir. Bir evə daxil oluruq. Bura kuxunamızdır. Burada zalımızdır. Yaxşı böyük, geniş zalımız var. İndi sizə keçək birinci otağı göstərək. Bura birinci otağımızdır. İkinci otağımızı sizə göstərə bilmirik çünki əşya ilə doludur deyən göstərə bilmirik. Bura üçüncü otağımızdır, yəni o da remontludur. Bu otaq kimi remontludur o da. İndi keçən sizə üçüncü otağımızı göstərim. Burada üçüncü otağımızdır. Evimizin bütün sənədləri qaydasındadır. Burada da belə gələcəkdə paltar qardırobu eləmək olar. İndi keçən sizə mağazini göstərim. Burada mağazamızdır. Mağazamızın da sənədləri tam qaydasındadır. Evimizin də tam sənədləri qaydasındadır. Mağazamız da hal-hazırda işlək vəziyyətdədir. Qiymət 180 minə deyilir. Endirim olacaq. Profildə nömrəmiz var. Bizlə əlaqə saxlaya bilərsiniz.